Gələcəkdə müharibələr iqtisadi müstəvidə daha aktiv bir şəkil alacaq. Ən böyük müharibə ehtimalı şirin su ehtiyatları ilə bağlı ola bilər. Su ehtiyatlarının tükənmə təhlükəsi olan ölkələrin siyahısı tərtib edilib, Azərbaycan da bu siyahıda yer alır. Su ehtiyatlarının tükənməsi təhlükəsi ilə üzdə qalan ölkələr sırasında təəssüf ki, Azərbaycan da var. Daha dəqiq desə, ölkəmiz siyahıda 20-ci yerdədir. Başlıca səbəb kimi davam edən qlobal istiləşmə və quraqlığın artması göstərilsə də, məsələ bununla da bitmir. Suvarma infrastrukturunun köhnə olması, torpaq kanallarının betonla əvəzlənməməsi və ambarların çatışmazlığı problemin dərinləşməsinə yol açır. Bəzi rayonlarda isə içməli su infrastrukturu ümumiyyətlə yoxdur. Suyun böyük qisminin kənd təsərrüfatında istifadə olunduğunu nəzərə alsaq, bu hal ən çox fermerlərə təsir edir. Vəziyyət o həddə çatır ki, kənd sakinləri suyu başqa bölgələrdən əldə etməli olurlar. Bizim kəndə su vapşa gəlmir deyəsən. Arada gedirik, yığılırıq, ora-bura, dəmən, şikayət, or gedirik. Bir saat, iki saat verirlər, yenə kəsirlər. İki ildə söz veriblər ki, sizə su çəkəcək, hələ də çəkilib qutarmayıb. Çox acınacaqlı vəziyyətdir. Su pınlanallıq, Şamaxdan bir su gətiririk. 350 dənə evdir. Bir dənə suyun dərdindən əhali hamısı baş alıb çıxıb gedib kiraya yaşayır Bakıda. 71 ev qalıb mənzil, bir dənə susuzluqdan. 10 ildən yuxarıdır ki, müraciət eləmişik, başçıya hər yerə gəliblər, gediblər, baxıblar, ancaq sanki heç bir xəbər yoxdur. Mütəxəssislər deyir ki, yeni texnologiyaların tətbiqi infrastrukturun dəyişdirilməsi prosesi hər il həyata keçirilsə də vaxt tələb edir. Keçən ilə nisbətdə bu il su ehtiyatlarında bolluq müşahidə olunur. Bunun əsas səbəbi isə il ərzində yağıntı miqdarının çox olmasıdır. Ancaq bu, arxayın olmaq üçün əsas deyil. Bu səbəbdən kənd təsərrüfatı, su sektoru və sahil ərazilərinin idarə olunması istiqamətində də geniş hazırlıq həyata keçirilir. Su komissiyası çərçivəsində bütün ölkə ərazisi təhlil olunur. Su tutarlarının yaradılması məsələləri var. Bu su tutarlarının yaradılması üçün uyğun olan ərazilər müəyyən edilib, hətta bundan bağlı artıq bir neçə sərəncam da verilib. Su komissiyasının nəzarəti ilə ölkədə olan mövcud su anbarlarındakı suyun dislokasiyalı idarə edilməsi planı tətbiq olunur və bu plan çərçivəsində su resurslarımızda dayanıqlılıq təmin olunmuşdur. Bugünə 14 milyard 700 ətrafında, 700 min ətrafında kubmetr su toplanmışdır. Ona baxmayaraq, suya yenə də qənaətlə yanaşmaq lazımdır, istifadə eləmək lazımdır. İldən ilə bizim daxili infrastruktur yenilənir. Mən qeyd etdiyim kimi, kanallar suvarma mövsümü bitəndən sonra kanallar təmir bərpa işlərinə bağlanır. İşğaldan azad edilən ərazilərdə mövcud su təsərrüfatı obyektlərində təmir bərpa işləri aparılıb. Yeni inşa edilən anbarlarla yanaşı işğaldan azad olunan ərazilərdə nəzarətimizə keçən sərsəng və su qovşan su anbarları da su qıtlığının qarşısının alınmasında əsas rolu oynayacaqlar. Sərsəng su anbarının ümumi həcmi 565 milyon kubmetrdir və onun faydalı hissəsi 500 milyon kubmetrdən ibarətdir. Bu, ölkəmizin Mingəçevir su anbarından və Şəmkirçay su anbarından üçüncü ən böyük su anbarı hesab olunur və Sərsəng su anbarına görə ətrafda olan rayonların, deməli, Ağdam, Ağdərə, Tərtər, Bərdə, Göranboy və digər rayon və şəhərləri su ilə təmin edəcək. Su qovuşan su anbarının ümumi həcmi 5,5 milyard kubmetr ətrafındadır və su qovuşan su anbarının köməyi ilə ətrafda olan rayonların suvarma su ilə təmin olunacaq. Bu çox əhəmiyyətlidir, suvarma ilə bağlı. Həmin ərazilərdə kənd təsərrüfatı fəaliyyətlərinin planlaşdırılmasında artıq bizi, belə deyək də, geniş imkanlar açacaqdır. Proqnozlara görə yaxın gələcəkdə Azərbaycanda havanın orta temperaturu qlobal göstəricilərdən daha sürətlə yüksələcək. Bu amil o cümlədən kənd təsərrüfatı məhsuldarlığını azalda, səhralaşma və torpağın şoranlaşması problemlərini kəskinləşdirə, suvarma tələbini artıraraq ölkənin su təchizatına daha da çox təzyiq göstərə bilər. Ümid isə görülən və görüləcək yeni və nəhəng infrastruktur layihələrinədir. Aytən Şükürova, Atababa Vəliyev, Təyyar Nəsirli, Samir İbadov, İTV Xəbər, Bakı, Hacıqabul.